Salam dəyərli izləyicilərimiz. Özünə modern üslubda həyət evi axtaran müştərilər ekrana yaxın əyləşin. Masazır qəsəbəsində 2 sot torpaq sahəsində inşa edilmiş bir mərtəbəli 4 otaqlı həyət evi təklifim var sizlərə. İlk öncə qeyd edim ki, torpağın da evin də sənədi tam hazır paket kupçadır, dövlət ipotekasına yararlıdır. Geniş həyəti var, 3 avtomobil rahatlıqla yerləşir. Pul sistemi darvazadan istifadə edilir. Küçəsi enlidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı, suyu, işığı daimidir. Fundament beton karkas cütdaşla inşa edilib, kəmərlər atılıb yerdən kürsülüdür. Evin döşəməsi monolit beton və istipoldan ibarətdir. Evimiz 128 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Ətraflı tanış olaq. Evin həyətini heç bir ev görmür. Evin dəhlizi, ev ümumilikdə bir qonaq otağı, 3 yataq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. Burada yerləşir qonaq otağı, geniş qonaq otağı var. Evin döşəməsi ümumilikdə istipoldan ibarətdir. Evin tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilib, zövqlə təmir olunubdur. Pəncərələrə öz həyətinə baxır, ikinci yataq otağı. Evin sanitar qovşağı. Sonuncu yataq otağı. Və sonda evin mətbəxi ilə tanış olaq. Evin mətbəxi, mətbəxdən isə terasa çıxışı var.